Esselamu aleykum dostlar, xoş gördük sizləri. Bugün sizlərlə verbs, yəni feilləri öyrənəcəyik. Bu video sıfırdan, ingilis dilini sıfırdan öyrənən tələbələr üçündür. Gəlin vaxt itirmədən bunların tərcüməsini sizlərə təqdim edim. Birinci feilimiz run. Run. Run qaçmaq deməkdir. Jump. Jump. Tullanmaq. Swim. Swim. Üzmək. Climb, climb, dırmaşmaq. Write, write, yazmaq. Read, read, oxumaq. Speak, speak, danışmaq. Listen, listen, yəni söz önüsü to'dur, listen to, dinləmək, nəyəsə qulaq asmaq. Eat, eat, yemək yemək. Sleep, sleep, yatmaq. Dance, dance, rəqs etmək. Sing, sing, mahnı oxumaq. Draw, draw, şəkil çəkmək. Paint, paint, rəngləmək. Build, build, tikmək. Destroy, destroy, dağıtmaq. Create, create, yaratmaq, düzəltmək. Solve, solve, həll etmək. For example, məsələn, solve a problem, problemi həll etmək. Think, think, fikirləşmək. Learn, learn, öyrənmək. Gəlin ikinci səhifəyə də baxaq. Yəni qeyd edim ki, bu 3 səhifədən ibarətdir. Wake, wake up, yəni wake up, oyanmaq. Sinonim ola bilər get up, wake up. Brush, brush, fırçalamaq. Bath, th var burada, pəltəyə f səsini verir. Bath, çimmək, vanna qəbul etmək. Eat, yemək yemək. Drink, drink, içmək. Walk, walk, L is silent. Walk, gezmək. Run, run, qaçmaq. Read, oxumaq. Write, W is silent. Write, yazmaq. Think, th, think, düşünmək, fikirləşmək. Dance, dance, rəqs etmək. Sleep, sleep, yatmaq. Gəlin 3-cü səhifəyə də baxaq. Verbs, yəni feillər. Walk, gezmək. Run, qaçmaq. Eat, yemək yemək. Drink, içmək. Draw, şəkil çəkmək. Write, yazmaq. Read, read a book, kitab oxumaq. Sing, mahnı oxumaq. Dance, rəqs etmək. Belə əziz tələbələr və şagirdlər, inşallah belə videoların daha çox gəlməsini istəyirsinizsə, fikrinizi bizimlə komment bölməsində bölüşməyi unutmayın və dərslərimiz haqqında məlumat əldə etmək istəyirsinizsə, bizləri Instagram səhifəmizdən izləməyi unutmayın. Belə, inşallah növbəti videoda görüşmək ümidi ilə. Esselamu aleykum.